إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم وعليكم السلام ورحمة الله وبركاته. Həmçinin sual verdi ki, qardaş, yatarkən ovucumuza üfürüb, sonra İxlas, Fələq və Nas surələrini oxuyub, əllərimizi bədənimizə sürtürük 3 dəfə. Bunları az yaşlı uşaq üçün mən edə bilərəmmi? Yəni, mən öz ovucumu oxuyub, sonra uşağın bədəninə sürtüm. Deməli, bəli, bu yatarkən İxlas, Fələq, Nas surələrini oxuyub üfürmək və ovucuna üfürmək və sonra bədənin əl çatan yerlərinə sürtmək bu Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsidir. Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsidir və uşaqlar üçün də bunu etmək olar. Olar bəli, anası və yaxud da ki atası, yəni bunu edə bilər. Hə, bunu edə bilər. Hərçənd ki müəyyən bir yaşa çatandan sonra, müəyyən bir vaxta çatandan sonra əgər özü İxlas, Fələq, Nas surələrini əzbərləyib bunu edə bilirsə, özü etməsi daha yaxşıdır. Amma balaca uşaq olarkən, yəni körpə olarkən etmək olar. Hə, balaca olarkən etmək olar. Yəni buna dəlil nə zikr olunur? Peyğəmbər sallallahu əleyhi və səlləm bunu edərdi. Və Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm فَلَمَّ اشْتَكَى كَانَ يَأْمُرُنِي اَفْعَلَ ذَٰلِكَ لَهُ Deyir ki, o xəstələndiyi zaman mənə əmr eləyərdi ki, mən onun üçün bunu edim. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem yatarkən Ayşə radiyallahu anhə deyərdi və Ayşə radiyallahu anhə möminlərin anası Peyğəmbər sallallahu aleyhi ve selləmə bunu özü edərdi. Yəni, özü ovucunu oxuyar, üfürər və Peyğəmbər sallallahu aleyhi ve sellemin bədəninə sürtərdi. Və buradan da alimlər deyirlər ki, olar. Uşaqlar üçün də bunu etmək olar, bəli.